Bir ağacın kölgəsi. Yəqin ki, xüsusilə kənddə yaşayanlar ağac kölgəsinin verdiyi xoşbəxtliyi çox yaxşı bilir. Amma nədənsə səfər etdiyimiz bu kəndin sakinləri ağacın kölgəsində dayanıb dincəlməkdən məhrum olublar. Problemin qaynar xəttinə ünvanlanan növbəti müraciət bizi Cənub Mirvarisi adlandırılan Lənkəran rayonunun Təngivan kəndinə apardı. Səfalı təbiəti ilə göz oxşayan bu dağ kəndi rayon mərkəzindən düz 15 kilometr uzaqlıqda yerləşir. Təbiətlə iç-içə yaşayış üçün ideal məkan olan bu kəndin hava problemi var. Bəlkə də İndi hamıda sual yaranacaq ki, dağlar qoynunda olan bu kəndin hava ilə bağlı nə problemi ola bilər ki? Elə isə sakinlərin havasızlıqdan boğulmalarının səbəblərinə keçək. Səbəbi isə gördüyünüz bu karxanadır. Karxanadan ətrafa yayılan tozanaq kənd sakinlərinin yaşayışını əməlli müşkülə çevirib. Ağac kölgəsini kənara qoyaq. Burada ən pisi odur ki, təngivanlılar evlərinin pəncərəsini açıb otaqlarını havalandıra da bilmirlər. Bizim indi yaşımız keçib 65-66 yaşımız var. Ancaq bizim körpələr gələcəkdə hamısı varam olacaqlar. Bu tozlar hamısı varam xəstəlik tutacaq uşaqlar. Çoxunda tutub elə. Çayı 6 metrə qazıblar, su qalxmır. Hamısı yandı, məhv oldu. Nə qədər ağac vardı, təbiətə nə qədər ziyan vurdular bunlar. Karxana bizim evimizin 100-150 metr məsafəsindədir. 50 metrlə 150, 50 metr. 100, bəli, bəli, 100 metr məsafədədir. Bizim yaşayışımız cəhənnəmə dönüb də burada. Nə həyətdə gəzməyimiz mümkündür. Evdə körpə uşaqlar var, biz onları həyətə çıxardıb bu istidə bir ağacın kölgəsində oturda bilmirik. Toz, duman hər tərəfi qurub. Ağacların yarpaqlarına əl vuranda hamısı tozdur üstə. Hə, bu kənddə bir çay da var. Adı da Lənkəran çayı. Kənd sakinləri əzəldən bəri bu çaydan sərinləmək məqsədi ilə istifadə etsələr də, karxana sakinlərin bu tərəfdən də yolunu bağlayıb. Hətta bu çayda çimmək artıq kənd cəmaatının arzusuna çevrilib. Daş karxanası yaşayış evlərinə çox yaxın məsafədə yerləşir. Bir sözlə hər evdən açılan pəncərə birbaşa karxanaya açılır. Kənd sakinlərinə məxsus feyxua bağları da karxana ucbatından yanaraq quruyub. Evdə əyləşmə olur, mümkündür. Toz torpaq hər yeri basır. Çayda heç kim, əvvəllər uşaqlar hamısı çayda çimərdi. İndi heç kim çayın yaxınına gedə bilmir. Hər yer toz içindədir. Pis gündədir. Buna nə deyərlər? Məsələ ilə bağlı Lənkəran rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Dərhal rayon icra hakimiyyəti tərəfindən məsələ araşdırıldı. Və araşdırmadan sonra məlum oldu ki, sən demə həmin ərazi sakinlərin dediyi kimi daş yox, qum çınqıl karxanası imiş. Həmçinin müəyyən edildi ki, sözü gedən ərazidə 2014-cü ildən Profqo şirkətinə məxsus qum çınqıl karxanası fəaliyyət göstərir. Karxana ümumilikdə 7 hektar ərazini əhatə edir və hüquqi sənədləri var. Karxananın fəaliyyəti ilə bağlı müvafiq dövrlərdə yoxlamalar aparılıb və fəaliyyətin normativlərə cavab verildiyi təsdiqlənib. Eyni zamanda aidiyyatı təşkilatlar tərəfindən onların işinə nəzarət edilir. Lənkəran rayon icra hakimiyyətindən həmçinin onu da bildirdilər ki, bu karxana ekoloji mühitin korlanmasına səbəb olmur. Həmçinin kənd sakinlərinin istəyi ilə ərazidə əkilmiş ağacların suvarılması karxana tərəfindən həyata keçirilir. Problemi Ekologiya və Təbii Sərvətlər Nazirliyinə də çatdırdıq. Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyi problemə aydınlıq gətirdi. Lənkəran şəhərinin və 21 kənd yaşayış məntəqəsinin dayanıqlı və sabit içməli su təminatını həyata keçirən Xambolan Lənkəran magistral su kəmərinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Lənkəran çay qum çınqıl yatağında fəaliyyət göstərən 4 yer təki istifadəçinin icazə sənədlər müddəti Dövlət Mineral Xammal Ehtiyat İstifadə Agentliyinin İdarə Heyətinin 29 mart 2020-ci tarixi 0821 nömrəli qərarı ilə sözü gedən magistral su kəmərinin təhlükəsiz əraziyə köçürülənə qədər müvəqqəti dayandırılmışdır. Hazırda Lənkəran çay qum çınqıl yatağında qanuni qüvvədə olan icazə sənədi əsasında fəaliyyət göstərən yer təki istifadəçi mövcud deyildir. Qeyd olunan hal ilə bağlı bildirdik ki, agentliyin nümayəndələri tərəfindən həmin əraziyə təkrar monitorinq keçirilməsi və qanuncunun tələbinə uyğun olan tədbirlərin görülməsi nəzərə tutulmuşdur. Bəli, problemin həlli üçün ərazidə yenidən monitorinqlər keçiriləcək. İnanırıq ki, təngivanlıların bu problemi yaxın zamanda öz əlini tapacaq. Tezliklə bu kəndin sakinlərinə toz torpaqdan uzaq, təmiz havası olan bir həyat arzu edirik.